because this is a lot like Mexican food where we eat in America. Amerikalı Janis əri Jack'ın bir qarış torpaqda əkib becərdiklərini bizə həvəslə göstərir. Okeanın o tayındakı evini xatırlayır. Amerikadakı bağçamız çox fərqlidir. Çünki biz dağda yaşayırıq. Tərəvəz yetişdirmək üçün çox soyuqdur. Orada daha çox şam ağacı bitir, meşəsi var. Bir də bağçada daha çox gül var. 62 yaşlı Janis Elton bu il proqram çərçivəsində ABŞ-dan gələn 27 könüllüdən biridir. 3 uşağı, 5 nəvəsi var. Uşaqları böyüyüb evi tərk edəndən, özləri isə təqaüdə çıxandan sonra əri ilə qərar veriblər ki, sülh korpusuna ərizə versinlər. Janis deyir ki, özgə mədəniyyətləri görmək, öyrənmək istəyirdilər. Bir ilə yaxındır ki, Gəncədə yaşayan Janis sülh korpusunun üzvü kimi burada iki qeyri-hökumət təşkilatında işləyir. Gənclərin və qadınların ictimai fəallığının artmasına çalışır. Amerika qadınları müstəqildir, evdə daha çox vaxt keçirmirlər, işləməkdə azaddırlar. Mən öz uşaqlarımı, nəvələrimi sevirəm, onlarla tez-tez Skype vasitəsilə danışıram. Amma bu demək deyil ki, mən öz həyatımı yalnız onlara həsr etməliyəm. Mən başqa insanlara, qadınlara da töhfə verməliyəm, kömək etməliyəm. Janisin Gəncədə kirayə qaldığı ev Amerikadakı ocağına bənzəməsə də, o bu kiçik evdə Amerika həyat tərzini yaratmağa çalışıb. Mən evləri təmizləyirəm, qabları yuyuram, ərim də yemək pişirir. Mən pişirəndə o təmizliklə məşğuldur. Biz ev işlərini paylaşırıq. Janis Gəncədə onlara verilən hədiyələri bizə göstərir. Deyir ki, Amerikaya qayıdandan sonra evlərinin bir küncündə Azərbaycan guşəsi yaradacaqlar. Onlara qonaq gələn dostlarına Azərbaycan haqqında danışacaqlar. Təqaüddə olan cütlük hələ bu ilin sonuna qədər Gəncədədirlər. Janis deyir ki, bundan sonra qalan ömürlərini isə səyahətdə keçirməyi planlaşdırıblar.